İraqın İrandakı səfiri bu ölkənin Xarici İşlər Nazirliyinə çağırılıb və ona etiraz notası təqdim olunub. Ötən gün bir qrup İranın İraqın Kərbəla şəhərindəki baş konsulluğunun qarşısında etiraz aksiyası keçirib. Aksiyacılar daha sonra konsulluğun binasına baskın edərək pəncərə və qapıları sındırıblar. Buna etiraz olaraq səfiri Xarici İşlər Nazirliyinə çağırılıb və ona bildirilib ki, İraq hökuməti beynəlxalq konvensiyaya uyğun olaraq İranın bu ölkədəki diplomatik nümayəndəliklərini qorumalıdır. Səfir rəsmi Tehranın etirazını öz hökumətinə çatdıracağını bildirib.